Hər vaxtınız xeyirli olsun, hörmətli kanalınızda izləyəmiz. Yeni bir həyət evi çəkib bugün sizə təqdim edəcəm. Bir otaqlı, tam təmir edilmiş həyət evidir, bir otaqdan ibarətdir. Evin içərisində doğru hərəkət eləyin, tam ətraflı məlumat verəcəm. Xırdalan şəhərində çox yaxşı bir yerdə yerləşir, çox əla bir yerdə yerləşir həqiqətən. Mərkəzi yola çox-çox yaxın bir yerdə yerləşir, yəni 50-100 metrlik məsafədə yerləşir belə. Yerdən kürsülüdür, baxın gördüyünüz kimi yerdən kürsülüdür. Belə xudumani bir həyəti var. Hər bir şəraiti var. Qazlı, suyu, işığı, kanalizasiya xətti. Konam evi yığılıb hazır vəziyyətdə. Kombi sistemi çəkilib. Baxın gördüyünüz kimi. Bütün dəmir barmaqlıqlarına qədər quraşdırılıb. Evin içərisində doğru hərəkət eləyin. Bir otaqlıdır. Qiyməti 21 min manatdır. Bütün məktəblər yaxınlığında, marketlər yaxınlıqda. Təkrar yenə qeyd edirəm, mərkəzin yolun dayanacağı ilə məsafəsi 50-100 metrlik məsafədir. Köhnə bazarın yaxınlığıdır bura. Belə bir mətbəx yığılıb, baxın görürsünüz, kuna mebeli hazır vəziyyətdə quraşdırılıb. Qiyməti 21 min manatdır. Real müştəriyə endirim də etmək mümkündür. Arenda.az kanalına abunə olun. Hər gün yenilənən videolarımızla ilk olaraq siz tanış olun. Gördüyünüz kimi mətbəxin pəncərəsi öz həyətinə baxır. Burada isə yerləşir belə bir iri bir otaq. Baxın görürsünüz. Çox əla bir otağı var. Bir otaqlıdır. İri bir otağı var, yerləşdiyi yerə görə də qiymət seçilib, 21 min manat. Real alıcı zəng vursun, ekrana nömrələr gələcək, həmin nömrələrə mən cavab verirəm. Real alıcılara qiymətində endirim də etmək mümkündür. Keçən sanitar qovşaqla da tanış edəcəm sizi. Sanitar qovşağın təmiri hələ yekunlaşmayıb. Tam olaraq təmir edilib, danışılan qiymətin içərisində müştəriyə təqdim veriləcək. İri ölçülərdə sanitar qovşağı var. Yəni, lazımı qədər iri ölçüdədir, baxın görürsünüz. Super təmir ediləcək burada. Müştərinin zövqünə uyğun kafillərdə seçmək mümkündür burada. Təkrar buradan. Sizə bir daha otağı göstərim bir daha. Yaxşı təmir edilib, döşəmə laminatdır. Katalog alçmanla yığılıb. Burada sanitar qovşağın pəncərəsini də göstərim sizə, baxın görürsünüz. Birbaşa orada öz həyətinə baxır. Qiymət 21 min manat. Bugünə bu qədər. Sağ olun, salamat qalın.